de kusurumuz var, Allah şahit sen elinin muhabbetine sadık. Elinin muhabbetin hiç nemeliyle mamile eylemeriz. Sermayemiz elinin muhabbetidir. Rivayette var Hubbu Ali'in hasene La yazurru La tazurru meha seyyye Ali'nin muhabbeti bir hasenedi Dahi günah Yol tapabilmez bu haseniye İnsanda emniyet yaradı İnsanın megami selama var edili Megami selam Selam ferverdigari alem Bu muhabbet رمز و راز عالم خلقت دی سر عالم هستی دی محبت علی ده هیچ از پایه پیغمبر چتا بلمز لیسیز علینن عاشق پیغمبر چون هر اندازه انسانن Marifeti yukarı olsa o andazı eşk gəli, o andazı muhabbet gəli. Heç kəs bir paye peygamber marifeti aliye çatmayıb. Odur heç kəs muhabbetdə də bir paye peygamber çata bilməz. Bir kəsi ki peygamber ona aşıqdır. Hesabı tutkinən ki nə vücuddur. رسول اکرم انس ابن مالک نقل لی رسول اکرم نن که پیغمبر بویردی او جده ای که منی گویلره اپاردلار یعنی میراجه جدیم گردم بیر ملکی بیر منبرن üstünde اتروب özün نور منبرن نور تمام فرشتلر دورنه فرران ایلر زیارت ایلر بو ملکی Dedim, ya Cibril, bu mələk kimdir? Cibril dedi, yoxunlaş, yoxundan bax gör kimdir? Yoxunlaş, səlam vercinən, ya Rəsulallah. Yoxunlaşdım, səlam verdim, gördüm öz qardaşım əlidir. Salli ala Muhammed, Ali Muhammed. Dedim Cebrail Ali'ydi. Ey Cebrail Ali menden kabağa asmanı çağırımdan mene şibkat tapıp. Cebrail dedi ki yok ya Resulallah. Bunun bir sırrı vardı. Ali'nin muhabbeti tamam arş ve ferşi tutuldu. Tamam alemi. Ya Resulallah sırrı budu ki melaike şok didar Ali'den Allah'a şikayet elediler. Dediler Allah biz hatan azad Ali'nin feragında kalacağız. Şok didar Ali'den Allah'a şikayet elədilər. Xudavənd təbarək və təalani bu firiştənin nurdan Ali'nin qiyafəsində xəlq eləyibdi. Mələklər hər şəb-ı ruz-ı cümə 70,000 dəfə fəqət o nuru ziyarət elərlər. 70,000 dəfə ziyarət elərlər. Ondan deyirlər Subhanallah, Elhamdülillah, Subbuhun, Quddusun, Rabbul Melaiketi ve Ruh. Allah da onun sevabını verer Ali'nin dostlarına. Harda, onlar içi alem-i hakide bu toprağ arasında göğerip Ali'ni tapıblar. Bu toprağı da, alem-i hakide. Onlar içi bu alemde tapıb.
هر قاپون دوی ولایتی تاب چاش امکانımız دو لیدی تمام بشرن قاپسون دویدی دیدی بشر جل علی'نin قاپسونه علی رمز کمال انسانده سر عالم هستیدی جل علی'نin قاپسونه تمام جزلیلر علیده جمولوبدی جرهت عالم علی'ni çok ustasun İsteysen hemserdariden danışasan göreysen Ali teçi güzel er soğuhar aleme gelmeyibdi. Göreysen reftarına bak buyurey men tül ömrümde bir lehze Fatime'ni narahat edememişim. Bir lehze soğuhar zibay alem budur. İsteysen axtarasan şucaterin insanı tapasan Ali'nin misli dünyaya gelmeyip bir qadri ki ahempara Ali'nin elinde bir azamet tapdı Cebrail emin ki tamam zikri Allah deyir tamam zikri melek bir lehze Allah'dan gafil olmaz tamam zikri Allah deyir Cebrail emin meydan Uhud'da Ali sesin eşideydi Cebrail deydi la feta illa Ali la seyfe illa zulfikar acib daha o ahem paranı Cebrail tarifliydi yani Zülfikar demək de zikridir. Zikr olmasaydı Cebrail demezdi. La seyfe illa Zülfikar demək zikridir. La feta illa Ali demək zikridir. Zikr olmasaydı Cebrail demezdi. Çünkü melek həmi halda Allah'a məşğuldur. Ahen iki keçib Ali'nin əlinə Cebrail'i məfud koyubdi. Zülfikar eləmə ahen midir? Ama Ali ile hemnişin olurdu. Demir Ali ile hemnişin olayı gadaset tapıyı Ali'nin elinde. Sen Ali ile hemnişin olsun ne olarsan. Ha. Gör şücaeti ne kadar gözelliydi Ali ibn Abi Talib. İbadetine bakanda aslen bela abid aleme gelmeyip İmam-ı Bagir aleyhisselam buyur ey atam o qədr ibadət eləydi İmam-ı Səccad ən qərib idi ölə atama ərz elədim atacam biraz az buyurdu oğul do səhifəyi Əmirül Mömini gətirginən gətirdim qoydum qabağına oxudu Əmirül Mömünün ibadətin dedi oğul mən yoki qohaza kimin taqatı var bu məqamı özün çatırda kim eləyə bilər həmli eləyə kim bunu təhammülün gətirə bilər kim əhli kim imiş bu cür ibadət eləymiş İmam-ı Səccad o cür ibadəti ilə təəccüb eləy ibadət Əmirül Möminin Əli ibn Əbi Talib əleyhissalamdan yəni tamam abidan aləmə sərvərd تمام عارفان عالمه سرورد تمام شجاعان عالمه سرورد بیر نویسنده انگلیسیدن بود جمله ذهنم دادی امیرالمومنین یاد الی او وقتی چی پیغمبر تمام قریشی جمعلیب مدلسه دی جلون منم بیعت الون ایمان گتلون هر کس منه کمیلسه وسی اختیار الیزیم ازمه همی پیغمبر مسخریه گویی تچ گویب جدی اما بیر نوجوان 13 سنینده دوری ایاغا دی من سندن کمه ایلرم اهل مجلس هموسی گلی مسخریه گوی دیل سنی تصدیق ایلمز مگر بو اشاقده گر بویله سنی تصدیق ایلی اما او نویسنده بیر عجیب جمله دی دی او بوی اللرم پیغمبر ازاددی بالاده اللرم ده علی ازاددی پیغمبرنم بیعت ایلمه بو بالاده ال مسیر تاریخ بشریتی عوض ایلدی بالاده ال مسیر تاریخ بشریتی عوض الادی 13 سنینده بو یولو گدیبه 40 سنینده یوخ
Deyəsən hənuz zavanam qoy öz şefimin dalında olum. 13 sünnində bu məsiri teyiləyibdir. Nə 40 sünnində? Əvvəldən yol yericinə qoyma cinə şeytan səni minə. Qoyma.